أشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدًا عبده ورسوله. أما بعد، biz de tebriklere koşulur, kardeşimizi, beyimizi tebrik edir. Allah Resulü sallallahu aleyhi ve sellemin ettiği dua ile dua edir. Barakallahu leke ve baraka aleyk ve cema'a beynekuma fi hayr. Allah Teala bu izdivacı hayırlı, bereketli etsin. Allah Teala bu evliliği Allah'ın rızasına, razılığına aparan bir yol etsin. Ve bu evlilikte ne kimi hayırlar varsa Allah Teala hamısını kardeşimiz için yazsın. Ve hemçinin Allah Teala'dan istiyoruz ki Allah Teala kardeşimize Allah'ı seven, Allah'a itaatte büyüyen zürriyet bahşeylesin. Həqiqətən insanın da xeyirli olması onun Allah'a olan sevgisinə və Allah'a olan itaatinə görədir. Və bildiyimiz kimi də evlilik Allah Teala'nın bəxş elədiyi böyük nimətlərdən biridir. Çünki Allah Teala evlilik sayəsində insanı qoruyur. Onun dinini qoruyur, namusunu qoruyur və nəslini qoruyur. Allah Rasulü sallallahu aleyhi ve sellem buyurur ki, Mən razaqahu Allahu zəvcətən salihətən fəqad əanəhu alə nisfi dini. Allah Teala bir kimsəyə əməli salih, həyat yoldaşı nəsib edərsə, dininin yarısına ona yardım etmişdir. Və qalır ikinci yarısı və buyurur ki, فَلْيَتَّقِلَّا هَفِ النُّصْفِ الْبَاقِ Yerdə qalan ikinci yarısı haqqında Allahdan qorxsun, təqvalı olsun, günahlardan çəkinsin. Yəni, bu da onu bildirir ki, yəni insanın evlənmədən imanını qoruması qeyri-mümkün və yaxud da çox çətindir. Və buna görə də yəni Allah Teala öz kitabında evlənməyə həvəsləndirib və həmçinin Peyğəmbərimiz sallallahu aleyhi və səlləm də buyurur ki, Yə məşərə şəbəb, mən istata'a minkumul bəətə fəl yetəzəvvəc. Ey cavanlar nəsli, ey cavanlar toplumu, sizdən evlənməyə gücü çatan evlənsin. Hər bir nemətə qarşı üzərimizə düşən o nemətin şükürlə qarşılanmasıdır. Əgər nemət şükürlə qarşılanarsa, Allah Teala o neməti xeyirli edər və onu bərəkətli və davamlı edər. Əgər yox, insan neməti naşükürlüklə, nankörlükle, küfürle karşılayarsa o nimet aradan kalkar. Onda bir bereket olmaz. Nece ki Allah Teala buyurur, لَاِنْ شَكَرْتُمْ لَاَزِيدَنَّكُمْ وَلَاِنْ كَفَرْتُمْ اِنَّ عَذَابِ لَشَد۪يدٍ Eğer siz şükretseniz, ben size olan nimetimi artırarım. Eğer küfretseniz, nankörlük etseniz əzabın bir o qədər də şiddətlidir. Evlilik də o nemətlərdən biri sayılır. Və bu nemət də şükürlə qarşılanmalıdır ki, bunun əsası, təməli, bünövrəsi Allah Teala'nın razı qaldığı şəkildə qoyulmalıdır ki, burada xeyirlər olsun, bərəkətli olsun. Əgər haramla, asiliklə, günahla insan bu xeyirli işi başlayarsa, orada hansı xeyirlərdən danışıla bilər? Heç haramla bərəkət bir araya gələ bilərmi? Heç vaxt. Necə ki, suyla, ot
bir araya gəlmədiyi kimi haramla da, o şərablarla xoşbəxtliyi arzulamaq, bərəkətin olması heç vaxt bir araya gələ bilməz. Bərəkət Allah Teala tərəfindəndir. Və Allah Teala də bərəkəti, xeyri özünün əmrinin işləndiyi yerə qoyur. İtaət olan yerə qoyur. Yəni, bir yerdə ki, asilik var, günahlar var, yəni orada bərəkət ola bilməz. Və bəzən insan elə düşünə bilər ki, yəni bir şeyin çox olması onun bərəkətli olmasıdır, əksinə. Bəzən ola bilər ki, bir şey çoxdur, amma bərəkət yoxdur orada. Necə ki, misal olaraq, Yusuf Aleyhisselamın nə qədər qardaşı var idi? Neçə qardaşı var idi? Amma o qardaşlar Yusuf Aleyhisselamı quyuya atdılar. Amma Musa Aleyhisselamın isə bir qardaşı var idi. O bir qardaş ona yardımcı oldu. Deməli, bərəkət sayın çoxluğunda deyil. Ola bilər az olsun, o insan üçün xeyirli olsun, bərəkətli olsun, davamlı olsun. Ona görə də insan bu həyatda hər bir işində xeyirlər və bərəkət əldə etmək istəyirsə, əmin olsun ki, o yalnız itaətlə, Allaha qulluqla və Allaha şükür etməklə və Allahın verdiyi nemətləri onun razı qaldığı yerə sərf etməklə olur. Əgər bundan başqasında insan onu axtararsa, vallahi onu tapmayacaqdır. O xeyri, o rahatçılığı, hüzru heç vaxt tapmayacaqdır. Necə ki Allah Teala buyurur, وَمَنْ اَعْرَضَ عَنْ ذِكْرِ فَإِنَّ لَهُ مَعِيشَةً ضَنْكَ Kim mənim zikrimdən uzaq olarsa, Qur'andan, Qur'anda olan əmirlərdən uzaq olarsa, qadağalardan çəkinməzsə, o insanın güzaranı, yaşayışı sıxıntı içərisində olar. Vallahi o insan istədiyin yesin, ən bahalı yeməklər və ən bahalı paltarlar geyinsin və istədiyi qəsirdə, villada yaşasın və yenə o insan xoşbəxt ola bilməz. Və bunu insan özü də bunu təcrübədən keçirə bilər və görər ki, neçə insanlar var, istədiyi hər bir şeyə əli çatır, qəsirdə yaşayır, villada yaşayır, amma üzündə sevinc yox. Niyə? Qəlbində olmadığı üçün insanın üzünə də çıxmır. Və ona görə ən böyük səadət, xoşbəxtçilik qəlb rahatçılığıdır. Və qəlbə də hüzuru, rahatçılığı, xoşbəxtliyi yerləşdirən Allah Teala-dır. Və Allah Teala da onu nəyin sayəsində yerləşdirir? Onun əmrlərini yerinə yetirib, qadağalarından çəkinməyin sayəsində. Allah Teala'nın əmrləri içərisində ən uca, ən əzəmətli əmri tövhiddir. Yəni, Allah Teala'nı ibadətdə təkləşdirmək. Yəni, insan etdiyi ibadətin hər bir növünü Allaha yönətməsi. Ən böyük əmr sayılır. Və qadağalar içərisində, qadağalar çoxdur. İçki qadağadır, donuz əti qadağadır, oğurluq qadağadır. Amma onların içərisində ən dəhşətli, ən əzəmətli, ən böyük qadağa Allaha şərik qoşmaqdır. Şərik qoşmaq nədir? Yəni, Allaha aid olan bir şeyi Allahdan qeyrisinə yönətməkdir. Necə ki, Allah Teala bir, hətta insanlara misal çəkir. Həcc surəsi 73-cü ayədə buyurur ki,
يَا اَيُّهَا النَّاسُ ضُرِبَ مَثَلٌ فَاسْتَمِعُوا لَهُ Ey insanlar! Bir misal şekilde ona dikkat getirin. اِنَّ الَّذ۪ينَ تَدْعُونَ مِنْ دُونِ اللّٰهِ لَنْ يَخْلُقُوا ذُبَابًا وَلَوْ اجْتَمَعُوا لَهُ Sizin Allah'tan gayri çağırdıklarınız, babalar, efendiler, pirler, bir milçek yaratabilmezler. Hatta bütün dünyanın pirleri, babaları, efendileri, seyitleri bir araya gelseler, bir milçek neydi onu yaratabilmezler. Sonra Allah Teala buyurur, وَاِنْ يَسْلُبْهُمُ الذُّبَابُ شَيْئًا لَا يَسْتَنْقِذُوهُ مِنْ Eğer milçek, o babanın üstünden, kabrin üstünden bir şey götürse, milçeğin götürdüğünü geri kaytarabilmez. ضَعُفَ الطَّالِبُ وَالْمَطْلُوبُ İsteyen de aciz, istenilen de aciz. مَا قَدَرُ اللّٰهَ حَقَّ قَدْرِهِ Allah'ı lazımınca kıymetlendirmediler. Allah'ı lazımınca, hakkıyla, layıkınca değerlendirmediler. Yani insanın Allah'a ait olan bir şeyi Allah'tan gayrisine yöneltmesi, Allah'tan gayrisinden istemesi birbaşa Allah'a tehkirdir. Yani ölen insanın dirilere ihtiyacı var. Ama dirinin ise ölüye ihtiyacı yok. Her bir şeyi veren Allah, evladı, bütün nimetleri ve sonra deyir ki filan pire gittim, uşak oldu. Ve uşağın da adını koyular piri verdi. Allah verdi evezli olur piri verdi. Yani bu günahlar içerisinde en dehşetlisi sayılır. Ve buna göre Allah Teala insan tövbe etmeden ölerse böyle bir günahı bağışlamır. اِنَّ اللّٰهَ لَا يَغْفِرُ اَنْ يُشْرَكَ بِهِ وَيَغْفِرُ مَا دُونَ ذَٰلِكَ لِمَنْ يَشَى Allah Teala özüne şerik koşanı bağışlamır. Ve bundan aşağı olan günahlar ise Allah Teala istediğine bağışlayır. Ve insana esil saadeti, eminamanlığı, hem dünyanın eminamanlığını ve hem Çin'in ahiretin eminamanlığını kazandıran insanın şirkten uzak olarak tevhidi doğrultmasıdır. Yani La ilahe illallah Muhammedun Resulullah şehadetini hayata geçirmesidir. Allah Teala buyurur اَلَّذ۪ينَ آمَنُوا وَلَمْ يَلْبِسُوا اِيمَانَهُمْ بِظُلْمٍ اُولَٰئِكَ لَهُمُ الْاَمْنُ وَهُمْ مُهْتَدُونَ O kesler ki iman getirer. Ve iman getirdikten sonra imanlarını zulümle karıştırmazlar. Onlar için eminamanlık vardır. Yani bir insan La ilahe illallah kelimesini söyledikten sonra onu şirkle karıştırmazsa ona eminamanlık var. Hem bu dünyada ve hem Çin'in ahirette. Ve o insanlardır ki doğru yol üzerinde olanlar hem bu dünyada ve hem Çin'in de ahirette. Demeli insan fert olarak eminamanlık içerisinde olur. Yani o insanın kalbinden başka korkular çıkır. Yani Allah'ı korkuda ibadette tekleştirdiğine göre. Ve hemçinin kıyamette de insanlar kıyametin dehşetlerini hissettiği zaman onlar o korkunu hissetmeyecekler. Necə ki Allah Teala Enbiya suresinde buyurur اِنَّ الَّذ۪ينَ سَبَقَتْ لَهُمْ مِنَّ الْحُسْنَى اُولَٰئِكَ عَنْهَا مُبْعَدُونَ O kesler ki önceden onlar hakkında güzellik, güzel sonluk veyahut cennet yazılıp onlar cehennemden uzak tutulacaklar. لَا يَسْمَعُونَ حَس۪يسَهَا Onlar hiç cehennemin uğultusunu bile işitmeyecekler. وَهُمْ ف۪ي مَشْتَهَتْ اَنْفُسُهُمْ خَالِدُونَ Onlar nefslerine hoş gelen İstedikleri nimetler içerisinde ebedi kalacaklar. لَا يَحْزُنُهُمُ الْفَزَعُ الْاَكْبَرُ O kıyametin o büyük dehşeti onları mehzun etmeyecektir. Onlar kederlenmeyecekler. Melekler onları karşılayacaktır.
və onlara deyəcəkdir ki, هَذَا يَوْمُكُمُ الَّذِي كُنْتُمْ تُعَدُونَ və bu səbəd ondan bir gün. Deməli, insan لَا اِلَٰهَ اِلَّا اللَّهِ Muhammedun Resulullah şəhadətini doğrultduğuna görə dünyanın əsl saadətini, xoşbəxtliyini, əminəmanlığını qazananlardan olur və eyni zamanda da ahirətin əminəmanlığını əldə edirlər. Və Allah Teala-dan istəyirik ki, Allah Teala xalqımızı hidayət etsin, doğru yönəlsin, şirkdən qorusun və Allah Teala-dan istəyirik ki, Allah Teala qardaşımızı ailəsi ilə birgə həm bu dünyanın və həmçinin ahirətin səadətinə qoruşursun. Allah razı olsun. İhlasla.com saytı tərəfindən təqdim olundu.